Fəraz Azaban Şəfayıdoğlu, Azərbaycan şəhərində yaşayıram. Demək olar ki, bizim mənim anam da səhiyyə işçisi olduğuna görə, yəni oradan ən birinci həkimi oradan tanımışam. Taryal həkimi çox yaxşı insan idi, gözəl diş həkimi idi. Yəni, tək bizim rayonum yox, demək olar ki, Yesulxada tanınmış bir insan idi Taryal həkimi. İlk tanışdığımız onunla Azərbaycan xəstəxanasında olmuşdu. Ondan sonra yavaş-yavaş digər şənliklərində, yəni toylarda belə yaxınlığımız oldu. Daha sonra da münasibətimiz daha da yaxınlaşdı. Çünki Taryal həkim çox idmansevər insan olduğuna görə, idman sevdiyinə görə tez-tez bizim idmanda birlikdə olurdu. Elə sonradan da bir yerdə Taryal həkimlə məşq elədik biz. Yəni oktyabrın ayının 7-sindən 8-sindən keçən qıza şəhid olduğundan bəri mən çox sarsıldım həqiqətən. Çünki mən onun belə deyək də çox həyat dolu bir insan idi, yaxşı insan idi, yaxşı həkim idi. Tək bizim yox, bütün Azərbaycanda demək olar ki, ən güclü stomatoloq idi. Mən hələ də onun ölümüylə çox sarsılmışam, barışmamışam. Mən onu qəbul eləyə bilmirəm. Yəni mənə elə gəlir ki, o bizim ürəyimizdə həmişə yaşayıb, yaşayacaqdır. Yaddaşı çox güclü idi. Bir dəfə məsələn məşq əsnasında bir məşq elədik ondan. Mən məsələn dedim ki, mən 70 dəfə elədim. O da sayırdı. Həm özünü sayırdı, həm mənim sayırdı. Əslində mən 70-69 dəfə eləmişdim o işi. Və qutanında dedi ki, yox, sən bir dənə əsrin əski eləmsən. Yəni onu da saymalı. Bizim, yəni, həm özü idmanı. Həm özü eləyirdi, həm mənimkin sayırdı eyni vaxtda. Yəni mən bir rəqəm, yox, çöp qaf idi belə, yeni qafma. Yəni mən bir rəqəm onu elə aldatdım, amma onu ondan sonra dedi ki, yox, sən bir rəqəmi səhv edin, dedim, hə, düz deyirsən. Və bunu nəqəd eləmişsən, dedi, yox, mən həm səni sayırdım, həm özünü sayırdım, deyirdi, hə, gülürdü. Yəni çox xatələri var idi. Məsələn, insana vəsələn deməkdən çox şey eləyirdi. Deyirdi ki, məsələn, sən bunu qız haydan az eləsən, elə bil, döyüş yoldaşları, döyüş meydanda qoyub, qaçırsan. Belə-belə adamı həvəsləndirirdi, çox gözəl çıxışları olurdu. Demək olar ki, ayın 6-sına kimi hər gün danışırdıq həkimlə. Mən sadəcə olaraq ondan çox danışanda, heç mən bilməzdim ki, belə şey olar, yəni biz onunla vidalaşarıq. Mən onun çox vaxtını aldım. Həmşə deyirdi ki, yaxşıdır, heç vaxt bizə demir çətin olduğunu. Heç vaxt demirdi, həmşə deyirdi ki, yaxşıdır vəziyyət, hər şey yaxşı olacaq. Yəni belə-belə 6-sına kimi mən onunla telefon əlaqəsi saxlamışam. Amma 7-si günü mən ona 3 dəfə, 4 dəfə, 5 dəfə zəng vurdum. Ondan sonra ona zəng çatmadı. Daha sonra da yəni qulağımıza razı xəbər gəldi. Yəni 8-də dəqiqləşdi ki, Taryal həkim şəhid oldu. Yəni, mən Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Yəni o müharibədə şəhid olan bütün qardaşlarımız, bütün həmvətənlərimiz hamısı bizim üçün bir qəhrəmandırlar. Başda Taryal həkim olmaqla. Yəni o göz canla, qanla keçdilər. Demək olar ki, bir stomatoloqun ön cəfədə olması da onun necə ürəkli olduğunun bir nümunəsidir. Yəni, belə deyək də, yeri gələndə məsələn, o cərrahlar, digər həkimlər irəlidə olmalı idi, amma bir diş həkiminin belə qabaqda olması, səngərdən yaralıları girib çıxartması, yəni ən ön cəfədə olması, nə deyim, ancaq biz o insandan qürur duymalıyıq və biz onu heç unutmalı deyirik. Allah qədər cavabdramız oğlu, Ağcabədər oyun sakini, Uğur İdman Qulğun direktoru, həm də baş məkisiyəm. Mən Taryal həkimdən çoxdan tanışdığımız var idi, yəni başqa tam səmimi bir qardaşlığımız var idi. Taryal həkim bizim klubumuzun idmançısı idi, həkim idi, gözəl nüfusa sahib birinci idi. Elə oldu ki, biz müharibə başladı, xoşbəxtlikdən İkimiz bir yerə düşdük. En salih hərbisədə ikimiz bir yerin bir xidmətə başladıq bir yerdə. Taryal mənim tələbələrimdən biz döyüşlərə başladıq. Taryal həkim stomatoloq idi. Axırıncı zəfər biz Füzulidə görüşdük. Bir yerdə idik. Cəbrayıl istiqamətində gedən döyüşlərə qatıldı. Görüşəndə axırıncı zəfər ondan çox məzlum idi. Sanki şəhid olacağını bilirdi. Görüşdüm ondan çox halsız, susuz vəziyyətdə acı idi. Soruşdum bizə də halı, keyfin, yaxşısanmı? Birbirimizə motivasiya verirdik. Bir də hər şey yaxşıdır, yaralılarımıza kömək demək lazımdır. Öz canından keçərək xeyli yaralılarımızı çıxartdı, xeyli yaralılarımıza kömək elədi. Cəbrayıl istiqamətində gedən döyüşlərdə Taryal həkim yaralı çıxartarkən düşmən tərəfindən atılan mərmi hissəsində şəhadətə qoşuldu, şəhid oldu. Demək olar ki, hər gün bir yerdə idi. Taryal həkim hərbi hissənin həkimi idi, mən də taborun həkimi idim. Elə bil ki, Taryal həkim bizim hərbi hissənin həkimi idi, mən də taborun həkimi idim.
bizim üstümüzə çox daha çox məsuliyyət düşürdü. Yəni mən fisher vəzifəsində idim. Tarih həkimi amma həkim idi, qanuni həkim idi. Yəni tarih həkimindən son şəhadətə qoşulub şəhid olana qədər bir yerdə olmuşam. Şəhid olan günüm mənim yanımdan getdi. Yaralıları çıxartmağa. Cəbrayildə qızğın gedən döyüşlərdə, yəni hamı bilir ki, Cəbrayil Füzuli istiqamətlərində gedən döyüşlər qızğın döyüşlər, ağır döyüşlər olub. Gedəndə elə bizim yanımızdan, toplaşma məntəqəmizdən bir yerdə idik. Komanda gəldi, tarihləşim sanitar maşını ilə yaralılarımızın olduğu yerə Muvana getdi. Orada ağır döyüşlər, qızğın döyüşlər gedirdi. Öz gittiğini göstərərək, öz cəsurluğun, öz qeyrətini göstərərək bir Azərbaycan oğlu kimi, bir idmançı kimi, bir həkim kimi, əsl həkim kimi, baxmayaraq stomatoloqda, amma çox cəsur olaraq, yəni özün odun alovunu içinə ataraq oradan yaralılarımızı çıxartmışdı. Yaralılarımızı çıxardarkən də mənfur düşmənlərin, şərəfsizlərin atdığı mərmi nəticəsində tarihləşim. Sonuncu nə danışıq yadındadır? Nə danışıq? Sonuncu danışığımız, yəni həmişə deyirdi ki, məndən o həvəskar məşq edirdi, deyirdi ki, müəllim, inşallah buranı sağ-salamat gedək evimizə. Məşqlərimizə başlayaq, bir darıxmışam məşqlər üçün. Belə ancaq idmanla, çox idmanla həvəsli bir insan. O görə yəni çox yəni tədimsiz, yəni bayabay bir insan idi. Yəni həqiqətən də yəni bir əsl cəsur bir insan idi. Onun haqqında çox şeylər danışmaq olar. Sadəcə danışaraq insan kövrəlir. Ən yaxın insanlarımdan, ən yaxın bizə deyim, bizim klubun yetirmələrindən, yəni tələbəsindən biri idi. Öz üçün yəni çox şey danışmaq olar. Yəni onun bir günkü gündə biz nəsə yoxluğuna barışa bilmirik. Nə biz, yəni bizim idman yoldaşları, iş yoldaşları, hər gün onun xatirələrindən. İnşallah ki, Tarel Həkimin xatirəsindən böyük bir layihə hazırlayırıq. İnşallah onun üçün işləyirik. Onun xatirəsindən böyük bir yarış keçəcək inşallah. Allah ona rəhmət eləsin. Yəni onun haqqında çox şey danışmaq olar. Yəni həqiqətən də o qeyri-adi bir oğul idi. Yəni bizim içimizdə yəni qeyri-adi bir oğul idi. Yəni onun cəsurluğu daha çox idi. Yəni bir-birimizə Tarel Həkim yəni hər gün bir yerdə idi. Hər bir də hər bir sırada olanda da yəni döyüşə qatılmamışdan qabaq da məşq edirdi. Yəni axırıncı məşqimiz bir yerdə oldu. Görüşdük, getdik döyüşə. Sevinirdi. İçində insan nəsə bir qorxu hiss olar, nəsə bir çəkinəcək bir hiss olar. Can atırdı. Yəni getməyə can atırdı. Çox can atırdı. Çox nəsə deyim, həvəsli elə bir ki, neçə vaxtı bu günü, bu anı gözləyirmiş. Həqiqətən də çox cəsur bir insan idi. Çox əsgərləri xilas eləyib. Çox həyatları, çox canları qurtarıb. Allah ona rəhmət eləsin. Can qurtararkən öz canından keçdi. Yəni bunu onun qeyrəti yol vermədi. Onun necə deyim, əsl Azərbaycan oğlu kimi, yəni öz cəsurluğunu göstərdi. Tarel Həkim haqqında çox danışmalıdır. Yəni əvvəl kimi yəni qeyd edirəm. Tarel Həkim böyük bir qəlbi vurulan bir insandır. Böyük bir danışdığı insan xatirələr yada çox daha çox. Yəni özüm də, mən özüm də orada yaralandım. Bu adı istiqamətində gedən döyüşlərdə yaralandım. Yaralandan hospitala gedirəm. Yəni içində qisas sistem məni qoymadı. Yəni yaralı olsam da o qisas sistem məni, bəli, tarih şəhidi olmuşdu. Mən o qisas sistemdə olmayaraq, yəni mən təzədən döyüşlərə qatıldım. 2 dəfə yaralandım. Buna baxmayaraq amma yenə də qisas sistem mənim içində çox böyükdür. Və mən Allah şəhidlərimizə bir daha rəhmət eləsin. Allah onların yerini cənnət eləsin. Zaten onlar cənnətdədirlər. Sağ olun. Onların qaydan torpaqlar, qaytmayan oğlanlarımız. Əliyev Səməd, Ağcabədi Xalq Sarayı yəni işləyirik. Allah rəhmət eləsin. Həkim bizim dostumuzdur, qardaşımız idi. Həmişə deyərdi, bir çay, bir qəlyan gələrəm, tələsirəm. Belə gələrdi, deyib gülən adam idi, səmimi adam idi. Belə yoxluğu ilə barışa bilmirik. Allah rəhmət eləsin, ona qəni-qəni. Belə adam belə baxanda da inanmağa da gəlmir. Allah rəhmət eləsin, Allah yaxınlarına səbir versin. Belə adama yuxu kimi gəlir ki, yəni, nətər oldu belə. Çox belə səmimi adam idi. Elə bir yəni, yaxşı insan itirmiş ki, adam hələ də inanmağa gəlmir. Birdən gəlirdi, məşqdən gəlirdi, belə baxırdım, tərviz adlı gəlirdi, belə məşqdən gəlirdi, buz kimi kola, qəlyan gələnə kimi kola gətirmək, bir də gördüm kola gətdim. Qəlyan, qəlyan, nə oldu, belə deyib gülən adam idi bir sözlə. Həkimlərlə, dostlarla, Nicat həkim idi, Ruslan həkim idi. Gəlirdi onlardan, oturdu. Mən Bakıdaydım açığı, bir də eşitdim valla. Eş belə inanmağım gəlmək, belə necə deyim, elə bir tok vurdu mən, belə qaldım. Çox dəhşətdə, Allah rəhmət eləsin. Ağcabədin fəxri idi, belə savadlı həkim idi. Mədəniyyəti birinci növbədə
Çox belə gözəl, səmimi, ürəyin yəlisidir. Ürək açıq insan idi. Elə, yəni, mən fikirləşirəm ki, bunun bir biz yox, bütün Ağcabədi pis olur buna. Belə fikirləşirəm, yəni. Ağcabədin fəxri idi. Müstəmləri Rəşət Rafi oldu. Tariyyə Rəşim, mən müharibə başlamamışdım, münasibətimiz var idi. Ancaq fəaliyyət qismət elə gətirdi ki, müharibədə də silah yoldaş oldu. Hərbi hissədə də hələ müharibəyə getməmişdən qabaq 24 saat hərbi hissədə də bir yerdə olduq. Tariyyə Rəşim, mən qardaşım, Cavi, müharibə yoldaşım. Çox əziz qardaşlarımızı itirdik, bunlardan biri də həqiqətən Tariyyədir. Tariyyə sözün əsl mənasında. Kaş ki, ayın 6-sı günü tarihinin o yüzündə olan o niskinliyi görəydiniz. Bu Allah and olsun, mənə iş vaxtı gözüm babamdan getmir. And ol Allah. Harada görüşmüşdünüz? 6-sı günü Cəbrayildə, bir yerdə. Fizulidə, yığılma məntəqəmiz var idi orada. Mən tarihil ayın 3-sündən 6-sına kimi, bunlar gecə gündüz şəhid yaralı, şəhid yaraldaşıydılar. Ayın 6-sı günü gəldilər bizim yanımıza. İstədilər ayın 6-sı günü bunlar təzədən çıxışa getdilər. Getdilər, bunların getdiyi yeri vururdular. Ona görə getmədilər. Qayıtdılar, gəldi bir gündə yazıq. Üzü çox miskinli idi, pikev idi. Gəldi həmin günü, oturdu, çörək. Onları deyirəm də üzündəki miskilə baxanda hiss edirdim nələr çəkir. Həqiqətən, hamdolarla. Çox yaralılar, dəhşət. Ayın 3-sündən 6-sına kimi Tariyel saysız yaralı şəhər çıxardı. Hamdolarla. Yəni, çox oğlanın girmədiyi yerə Tariyel girib oradan yaralı şəhər çıxardı. Hətta 7-si günü tarihə şəhid olan günü, mən həmin günü yaralandım. 7-si günü orada çox yaralı var idi, dəhşət yaralılarımız var idi, minamiyyatla vururdular. Həmin günü tarihəli yaralılar yığdılar maşına getməyə, tarihə yenə qaldı orada. O yaralıların üstündəsində tarihə getməli idi, star şəkim. Tarihə qaldı orada, onlar da minamiyyatla vururdular. İnandırıram səni ki, o minamiyyatın da çox vahiməli səsi var. O minamiyyat gələndə də o insan geri uzandırır. O sözümü yenə təkrar edirəm. O elə bil onun ürəyində nəsə hiss edirdi, o insan uzanmadı. O istəsəydi, onda olsun Allah oradan çıxardı da, qalardı da, getməzdi də. Amma o insanın mənliyi, kişiliyi ona yol verdi. Mən onu hiss edirdim. Çünki mən ona nə qədər deyirdim ki, uzan. Deyirdim, uzan. Minamiyyət elə bir şeydir ki, bu mümkün deyil də, bu yerə dəyər qəlbəni belə yar. Yəni, burada ancaq uzanmalısın. O insan uzanmadı, ancaq əli belədir. O gün qardaşımla danışdım. Mən inandıram sən ki, mən ürəyim istədiyi kimi danışa bilmirəm. Yəni, fikrimi çatdıra bilmirəm, heç isə. Çünki bir yerdə getmişik də, biz ora həmin günü Cəbrailə bir yerdə getmişik. Aramız 20 metr oldu maşınlarımızın arası. Sizin vəzifəniz nə idi? Sanitar afisi var. Qardaş olardı, 5-6 yaş işləmiş, bəlkə də solmazdı, 4-5 arası olardı. Rabitədə məlumat gəldi ki, mən ələşdi, düzuma keçib. 5 dənə tankla da şəxsiyyə yaxın. Onda qrup hazırlandı, döyüşə girmək. Tariyə şəhid olan günü mən yaralandım. An 7-si günü yaralandım. Gecə saat 11-ə kimi köməksiz vəziyyətdə qaldım. Sağ olsun, yenə də növəldi ki, əsgərlər, xilas edədilər bizi. Döyüş meydandan çıxartdı. Gətirdilər. Oradan, dərədəndəki döyüş meydanına, başqa əsgərlərin köməkliyindən bizi gətirdilər hospital. 2 gündən sonra mənəcmə var, mən danışdım da dostlarımız. Bilirdilər, münasibətimiz oldu. Buradan dedilər ki, tarihə geçmişəm. Mən o gün heç vaxtı, o kesildiyim hissə heç vaxtı kesildim ki, sözün əslində. Aslında mən ona görə deyirəm, fikrimi başa sala bilmirəm. Adi insanların ölümüylə döyüş yoldaşının ölümü tamam fərqli olur. İnsan üçün ağrısı. Yəni, həqiqətən anlı olur. O qədər abarlı insan idi ki, həqiqətən anlı olur. Hələ biz müharibəyə getməmişdən qabaq. Çağırırdıq, Cavid Allah şahid. Yemək gəlirdi buradan, evdən tez-tez yemək gəlirdi, hə, yanınıza. Çağırırdıq ki, bəs çörək yeri də ye bizim. Birdən Cavid Zarafa deyir ki, bizdən çörək kəsmək istəmirsən. Gəlirdi, avur, həyalı. Gəl, bir tikə çörəyin qıranından kəsirdi. Orada azından deyirdi, bəy, inandınız ki, yeməmi sizdən çörək kəsirəm ki, sonra fişə. Amma deyir, iştahım yoxdur. Amma çörək kəsirəm ki, bilərsiniz ki, çox istəyirəm, mən də sizi çox istəyirəm. Və bir də o yadından çıxmaz ki, bax, ayın 7-ci günü o onun dilindən çıxan söz deyir ki, biz dedi qıracaq. Neçə günü deyək? Ayın 6-sından 7-ci günü. Saat neçə, saat haradasa olardı. 9-10 olardı. 10 olardı biz çıxışa çıxı. Bir də Füzulilərində bir də getdik. Nə deyək, biri şəhər olacaq? Biri şəhər olacaq. Bilirdi şəhər. Bilirdi. Ürəyənə danışdı. Ürəyənə danışdı.
Tarihin çarptığı yaralılar çoxu yaşayırdı. Tarihin çarptığı şəhidlər var idi ki, çox adam girmirdi o neytral ərazə. Tarihin girib oradan yaralı şəhid salırdı. Tarihin ayın, yenə də deyirəm, üçündən altısına kimi saysız yaralı çıxardıqlar. Şəhid çıxardıqlar, anbolarlar. Halbuki bizim getdiyimiz yer əslində biz getməli deyildi, diyor. Əslində Tariyelgil, nimeni Tariyelgil? Tariyelgil Birqada, Antim məntəqəsindir. Tariyelgil həmin o, biz getdiyimiz yerdən, biz ki, haradan ki, hücuma keçdik, o yerdən xeyl arxada olmalıdır əslində. Vətən sevgisi olanı, biz apardı, çıraqdı Cəbrailə, hələ Novəlləki Cəbrailə təzə gitmişdi, biz Cəbrailə mərkəzində. Son sözü oldu ki, şəhid olacaq. Şəhid olacaq. Şəhid olacaq. Ama özü ürəyinə dönmüşdü, o şəhid oldu, mən razı ki. Allah bütün şəhidlərimizə rəhmət eləsin, bütün yaralı qardaşlarımıza Allah şəfa versin. Həqiqətən də sözün əsl mənasında bir qanla gedən qanla qayıdır. Mən orada həqiqətən gördüm ki, o bir qanla torpaq qarışır bir-birinə. Mən ona şahid oldum ki, torpaq qarışır, onda vətən. Həqiqətən, mən orada gördüm, şahid oldum. Tariyyə kimi qardaşlarımızın qanı. Bismillahirrahmanirrahim. Allah şəhid, həkim, Tariyel, Allah verdi oğlu Salmanovun ruhun şad eləsin. Anasına Allah rəhmət eləsin. Allah şəhid qardaşımız heç bir zaman Ağcabədi cəmaatının yadından çıxmır. Ümumiyyətlə, şəhidlik elə bir məqamdır ki, şəhidlik heç bir kəsin yadından çıxası bir məqam deyil. Bizim dinimiz İslam şəhidliyə çox uca, ali bir məqam bəxş edibdir. Kifayət eləyər ki, müqəddəs Qur'an-ı Şərifdə Allahın bu bir ayəsi kifayət eləyər ki, Allah mütəal buyurur, şəhidlər ölmürlər, şəhidlər Allah yanında diridirlər və Allahın ruzilərindən bəhrələnirlər. Allah bütün Azərbaycan şəhidlərimizi, Kərbəla şəhidlərimizi, İslam, Əhl-i Beyt şəhidlərin rəhmət eləsin və Allah şəhid Tariyel qardaşımızın məkanın behişdir, nur eləsin. Mən Tariyel qardaşımızın dostlarına minnətdarlığımı bildirirəm. Ona görə ki, o qardaş, şəhid Tariyel qardaşımız şəhadət şərbətini içəndən bugünkü günə qədər heç bir dostunun, heç bir əzizinin yadından çıxmayıbdır. Hər gün demək olar ki, onun ziyarətinə gəlir bizim əziz qardaşlarımız, cəmaatımız. Elimiz, obamız, Allah onun bu ali məqamına xatir əziz dostlarımıza Allah səbir versin. Bugün ziyarətinə gəlibdir Rəşad qardaşım, Cavid qardaşım və Dəyanət qardaşım. Allah bizim hamımızın bu ziyarətimizi inşallah qəbul eləsin. Və ən gözəl töhfə müqəddəs Qur'an-ı Şərifin ayələridir ki, mən bugün şəhid qardaşımızın ruhuna müqəddəs Qur'andan bir neçə ayə tilavət eləyərəm inşallah. Ayələrimizin, dualarımızın qəbuluna, şəhidlərimizin ruhuna, Tariyel qardaşımızın ruhuna salavat zikr edək. Allahummə salli alə Muhammed və ali Muhammed. Bismillahirrahmanirrahim. Ya eyyuhallazina amanu إذا نودي للصلاة من يوم الجمعة
Ayeti fes'a'u ila zikrillahi ve zarul Zalikum hayrun lekum in kuntum ta'lemun فَإِذَا قُضِيَتِ الصَّلَاةُ فَانْتَشِرُوا فِي الْأَرْضِ وَابْتَغُوا مِنْ فَضْلِ اللَّهِ وَاذْكُرُوا اللَّهَ كَثِيرًا لَعَلَّكُمْ تُفْلِحُونَ وَإِذَا رَأَوْا تِجَارَةً أَوْ لَهْوًا انْفَضُّوا إِلَيْهَا وَتَرَكُوكَ قَائِمًا قُلْ مَا عِندَ اللَّهِ خَيْرٌ مِنَ اللَّهْوِ وَمِنَ التِّجَارَةِ اللَّهُ خَيْرُ الرَّازِقِينَ صَدَقَ اللَّهُ الْعَلِيُّ الْعَظِيمُ السَّلَامُ عَلَيْكَ يَا أَبَا عَبْدِ اللَّهِ Heç nari qəm Hüseyni belə yandırmadı Heç nari qəm Hüseyni belə yandırmadı Hüseyin gəldi Abbasın yanına Abbasın yaralı başını aldı dizi üstə Üzün qoydu əbəl fəzlin o qanlı yüzünə Dedi əbəl fəz gözüm yaş Dərdim var sözüm var sənə ay qardaş Hüseyin gördü elə yana yana ağlır Dedi əbəl fəz Olmaya anan ummul bənin yadına düşüb belə ağlırsa Olmaya balon Abdullah yadıma düşüb belə ağlırsan ay qardaş Abbas dedi Hüseyin Anam ummul bənin Cəvan ölən anan Zəhraya qurban Balon Abdullah cəvan balon Əli Əkbərə qurban Hüseyin, nə anam yadıma düşüb, nə balam yadıma düşüb, əbəl fəz, bəs niyə belə ağlırsan? Dedi Hüseyin, məni ağladan budur, aşura gecəsiydi xeymələrin dalında, göstəriş verdim, gördüm xeymələrin birində, elə ağlamaq səsi gəlir. Yaxınlaşanda gördüm rübab Əli əzgəri alıb qucağına Elə yana yana deyir Lay lay anan qurban gözümə Südəmər oğlum bala yat bu gecəni Bəlkə səhər su yoldu ay bala Bir mənzərə gördüm Mən özüm xeymədə qardaş Yandım necə ki Ud yanar mizmar əlindən Ölsəm də bu niskil çıxa heç vaxtı yadımdan Qalmışdır babin yaxası əzğər əlindən İzzətlə yanan çəmizi söndürdülər Zeynəb Ümidimiz əbəl fəzlidir Öldürdülər Zeynəb Və sallallahu ələ Seyyidina Muhammedin ve alihi tahirin İlahi ve Rabbi andı verilen
İmam Hüseynə xatir, mərhəmətinə xatir, Peyğəmbər Ali Peyğəmbərə xatir, şəhid Həkim Taryel Allahverdi oğlu Salmanovun ruhun şad elə, cəmi şəhidlərimizin məqamın ali elə, ilahi şəhidlərimizin ruhun bu cəm üçün duası qərar ver, ilahi şəhidlərimiz sənin yanında böyük məqam sahibidirlər, ilahi və Rəbbi, Azərbaycanımızın müstəqilliyi, istiqlaliyyəti uğrunda canından keçən bütün şəhidlərimizi rəhmət eylə. Ya Ğəffar-ül-Fatihə mə əs-sələvat. Allahümmə səllə ələ Muhammed. Bismillahirrahmanirrahim. Xeyr-ül məzulmə İlə rəhmətillahi teala, Allah rəhmət eləsin, Allah qəbul eləsin, Allah sizlərdən razı olsun inşallah. Allah bütün şəhid qardaşlarımıza rəhmət eləsin. Vallahi həqiqətən Allahın qismətidir bu. Tariyə qardaşım, mənim yuxuma girməyi, bizim bura gəlməyimiz. Deməli, gündüz yatmışdım, işə getməmişdim həmin günü. And ola Allahın böyüklüyünə, yuxuma girdi Tariyə. And ola Allaha. Yuxuda gördüm, bizə qonaq gəlib. Durdum. Əlimizdən nə gəlir ancaq Quran oxutmaq gəlir də şəhidimizə. Amma səhəri açıldı səhəri günü. Səhəri günü Tariyelin qardaşı gördüm ki telefonuma zəng gəlir. Açdım tanımadığım bir şəxs. Salam əleyküm, əleyküm salam. Dedi bəs şəhid Tariyelin qardaşıyam. And ola Allaha. Dedi səndən görüşmək istəyirəm. Və görüşdü. Yəni sözümü buna gətirəm. Həqiqətən bizə agah oldu da. O hiss elədi. Mənim yuxuma gəlməyi, mənim qardaşı ilə görüşməyi. Allah deməli, həqiqətən də şəhidlər ölmür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Tariyel də bizim əzizimiz idi, yaxınımız idi, qardaşımız idi. Allah yerini cənnət eləsin. Allah yerdə qalanlarına dəyməsin. Allah tək balasını saxlasın.